Salam hörmətli kanal izləyiciləriniz, bugün biz sizə Xırdalan şəhərində 7 nömrəli məktəbin yaxınlığında 2 otaqlı yeni tikili binada bir mənzil təqdim edirik. Mənzilin ümumi sahəsi 46 kvadratdır. Hal-hazırda mənzildəyik. Mənzilin otaqları haqqında sizə məlumat verəcəm. Xatırladıram ki, bina tam yaşayışlıdır. Qazlı və kupçalı bir binadır. Ümumi sahə 46 kvadratdır. Burada belə bir balkonu var. Birinci mərtəbə olsa da yerdən hündür tikilib. Bina tam yaşayışlıdır, mənzil təmirlidir. Burada isə yataq otağımızdır. Belə bir yataq otağıdır. Qiyməti də çox gözəl, münasib, ucuz qiymətə satılır. Yəni, bugünkü gündə bazarda bu qiyməti iki otaqlı ev yoxdur. Burada isə mətbəx yerləşir. Və sanitar qovşağı. Mənzildə yaşayış olub, hal-hazırda satış ilə əlaqədar olaraq mənzil boşdur. Qarşısında belə bir balkonu var. Mənzilin qiyməti 32.000 manatdır. Daha dolğun ətraflı məlumat almaq üçün 070-355-375-25 sarı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.